Salam dəyərli izləyicilər, əziz dostlar, hamınızı xoş gördük. Binə qəsəbəsində yenə qəşəng bir məhəlləmiz. Bu gördünüz məhəllənin enliyi nə bu? 1-8 metr, 2-3 dənə rahat maşın diyana bilən məhəllə. Asfalt, küçə panel işıqlarla, super qiymətə, super evlər, şirin suyu, qaz işığı, hamısı olan evlərlə sipanış etdim. Bu birinci, burada yəni bir də 45 minə var. Gördüyünüz kimi 45 minə. Cəb yəni, içi də o evdə tikilib 9-un 8-ə. Həyəti nə? Bax bura. Hissəsində daş döşənli. Burada sizə qazon üçün nəzərdə tutulub saxlanıb. Keçə digər bir yerə. Bu 45-li idi. Bu 44-li idi. Burada da bir yana 45-ə var bu fasonda. Burada da bir yana 44-ə var. İndi sizi 46-dan mən sizi tanış etdirəm. Qapını açıb daşda bomba hiss o. Qəşəng bir dənə yola həyəti var. Qəşəng, rahatlıqla, yəni 2-3 dənə maşın daxil ola bilən həyəti var. Su dövrəni üzərində şirin su. Kürsü ev sizi. 1, 2, 3, 4, pencdaş kürsülüdür. Bax, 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 ev var, ev var, ev var. Ev koridor sistemidir. Daxil olan kimi, birinci sol tərəfdə mətbəxtdir. Burada bir otaq. Burada sanitar sanızım. Burada ikinci otaq. Burada evimizin qonaq otağı. Ha, yavaş yavaş gələk sizə o bir evləri göstərim. Evlərin ölçüləri 46-lıq, 45-lıq, 44-lıq. Ölçülər eynidir. 46-lıqın həyəti, 46 minlə qısaca çıxan həyəti. Ondan böyükdür, ondan genişdir. Gələn qurma, gəl. Gəlsən özünü də bax, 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 bax. Yəni, apel-apeldir rəngdə. Bu biri. Bu da ikincisi. Hal-hazırda bunların hamısında remont, təmir işləri gedir. Su, yaxınlaş. Su bu daha. Şort çıx. Dövlət suyu. Və evin içinə daxil olaq. Körməli laq duruyor. Yəni, bir sözlə hər qiyməti burada ev var. Evin, qəşəndə daxil olan kimi, o bir dövdə otaqdır. Sol tərəfdə mətbəx. Burada bir yataq otağı, ikinci yataq otağı, üçüncü yataq otağı, sanitar sanuzel, evin böyük kvadratlı qonaq otağı. Gəl, gəl. Və bu ev 60 mindir. Həyət görürsünüz, həyətin gözəlliyinə baxın. Geçin, burada da məsələn qazan əkmək, ağac əkmək. Yer saxlanılıb və hər qiymət evlər var, hər qiymətə, baxın, 60 minə, 50 minə, 45 minə, 44 minə, 38 minə, qapıya qədər də asfaltdır, rahat marşeti kəsən kimi soldakı məhlədir. Baba, o gördüyünüz üçün, gəl, gəl, bunların görünüşünü göstər, sözlər 50 minliklərin. Və düzdür, asfalt yolun qırağıdır. Asfalt yolun qırağı asfaltdır. Yəni, ayaq palçığa dəymir. Hər qiymətə evlə, yalnız bizdə. Binə qəsəbəsi, rahat market keçən kimi solda. Əlaqə nömrəmiz səhifələrizdə qeyd olunur. Bizi istədiyiniz üçün təşəkkürlər.